Salam əziz YouTube izləyicilərim. Bugün sizlərə ev usulü karamel hazırlayacağım. Bunun için ilk önce şeker tozumuzu derin ve qalın tavaya alırıq ve hiçbir kaşıktan, spatuladan istifadə etmeden əriməsini gözləyirik. Kenarlardan əriməyə başlayanda tavanı əlimizlə sallayacağıq biraz. Bu cür formada. Tam əriyəndə, içerisinde şeker tozları az qalanda, əriməmiş şeker tozları artıq spatuladan istifadə edəcəyik. Bu cür qaşıqdan istifadə edirik. Xanımla karamelimiz əriməyə başlayıb. Qaşıq vura bilərik. Görürsünüz necə? Tam əriyənə kimi vam kodun üzərində ara sıra qarıştıra tam əriməsini gözləyirik. Bunun da paralel olarak burada mən qaymağımı qızdırıram. Qaynatmaq dərəcəsinə çatdırıram, lakin qaynatmıram. Qaynama dərəcəsinə çatanda söndürürəm. Qaymağımızı karamelin üzerine, şeker tozunun üzerine əlavə edəndə isti halda olmalıdır. Xanımlar, mən karamel için bu qaymaqdan istifadə edirəm. Böyük marketlərdə tapa bilərsiniz. Karamele mən verdiyim reseptdə bunun tamamı gedir. Hamısını istifadə edirəm. 480 qramda hamısını istifadə edirəm. Xanımlar, içərisinə fikir versək balaca şeker tozları qalıb bu cür formada. Bunları da əricin, amma diqqət edin, pesok yanmasın. Yansa acılaşacaq karamelimiz. Ona göre qazanı biraz kenara çəkib orada əriməsini gözləyin. Əriyən kimi içərisinə 120 qram kərə yağı atıp qarışdıracaq. Xanımlar, baxın, içərisində heç bir şeker tozu qalmayıb. 120 qram kərə yağını əlavə edirik. Yine vankonun üzerinde karıştırmaya devam edirik. Karıştırırken kenarlara dikkat edin, orada yığılıp kalmasın. Eriyenden sonra isti kaymağı yavaş yavaş əlavə edib karıştırın. Dikkat edin, eliniz yanmasın, çok titrəyir kaymaq. Üzerine tuz əlavə edirik ve vanil. Karamelimiz artık hazırdır. Eğer biraz qatı olmağını istəyirsinizsə 5 dəqiqə, 10 dəqiqə qazın üzərində pişirin. Mən bunu pişirdikdən sonra isti-isti süzgəcdən keçirirəm və bankalara ya şüşə saxlama qablarına yığıb soyuducuda tam soyuyandan sonra, yəni soyuducuya qoyandan sonra 1 ay, 2 ay saxlaya bilərsiniz. Artıq karamelimiz hazırdır. Kanalıma abone olmağı ve şərh yazmağı unutmayın. Bu qədər.